için Hakan Fidan'ın Ankara'daki açıklamasına göre artık Azerbaycan, Ermenistan, İran ve Rusya Xaricişlər Nazirleri iştirakı ile bağlı məlumatları təqdim ediblər Türkiye'ye. İstanbul'da böyle bir görüş gerçekleşecek oktyabr ayının 18-də ve artık onun da haberini çatdırdıq ki Mirzayan da öz iştirakı ile bağlı təsdiqini təqdim edib, yəni onun mətbuat xidmətindən belə bir təsdiq gəlib. Azərbaycan tərəfindən Xaricişlər Nazirliyindən biz cavab almağı istədik, amma hələ ki açıqlamanın verilmədiyi deyildi. Amma Hakan Fidanın işarəsinə görə Azərbaycan iştirakçılar içərisindədir ki, indiyə qədər başdan hər iki iclasda Azərbaycan tərəfi iştirak edib. Bu dəfə maraqlı bir məsələ də ondan ibarətdir, Gürcüstanın iştirakı ilə bağlı. Çünki bir xatırlatma edəsi olsa, 2021-ci ilin dekabrında Moskvada başlayan birinci iclas, 2023-cü ilin oktyabrında isə Tehranda başlayan ikinci iclasın heç birində Gürcüstan tərəfi iştirak etməmişdi. Bu dəfəki əlbəttə ki maraq yaradan məsələlərdən biri də odur ki, Gürcüstan iştirak edəcək. Hakan Fidanın açıqlamasında da Gürcüstan iştirakına dair bir işarə yox idi. Biz də əlbəttə ki iclas zamanı artıq görəcəyik.